Elektron sağlamlıq kartı sistemi psixiatriya yardımı sahəsinə tətbiq ediləcək. Bununla bağlı psixiatriya yardımı haqqında qanuna dəyişiklik təklif edilir. Layihə Milli Məclisin Səhiyyə Komitəsinin iclasında müzakirəyə çıxarılıb. Sənədə əsasən psixi pozuntusu olan şəxsin sağlamlığının vəziyyəti və ona göstərilən psixiatriya yardımı tədbirləri haqqında məlumatlar elektron sağlamlıq kartı sistemində saxlanılacaq. Psixi pozuntusu olan şəxsə məhz bu yardımın gecikdirilməsi, onun özünün və başqa şəxslərin həyat və sağlamlığına təhlükə yaratdığı təqdirdə şəxsin özünün və ya qanuni nümayəndəliyin razılığı olmadan artıq müayinəyə aparılmasına dair prokurorun və Daxili İşlər Nazirliyinin inzibati araşdırma aparan səlahiyyətli şəxslərin qərarı məhz bugünkü psixiatriya müayinəsinin aparılması üçün əsaslardan biri kimi yeni norma olaraq təsbit edilir.